Masallı rayonunda süllə dolu isti qazanlaşıb, ana və 2 az yaşlı övladı ağır yana xəsarətlər alıb. Hadisə rayonun Qızılavar kəndində baş verib. Axşam saatlarında kənd sakini 23 yaşlı Aytəkin Seyfulayeva süllə dolu qazan ocağdan götürmək istəyərkən qazanlaşıb. Hadisə zamanı ana və onun övladları 4 yaşlı qızı Zəhra və 3 yaşlı oğlu Əmənullah ağır yana xəsarətlər alıb. Onlar ailə üzvlərinin köməklə dərhal Masallı rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Lakin uşaqların vəziyyəti ağır olduğundan onlar paytaxt xəstəxanalarının birinə yola salınıb. Cabir Məmmədov, Səhra Mirsəfəroğlu, Səs TV, Masallı.